Sumqayıtda yeniyetmələrin mübahisəsi qanla nəticələnib, hadisə Ceyranbatan bağlarında durduğumuz bu ərazidə qeydə alınıb. 15 yaşlı yeniyetmə əvvəlcə həm yaşıdına, daha sonra 17 yaşlı oğlana çox sayılı bıçaq xəsarətləri yetirib. Səsə çıxdım, gördüm cəmaat yığışıb burada. Getdim, gördüm ki, uşaq qan içindədir evdə. O bir uşaq da bu həmin burada kiraya yaşayırlar, həmin evdə olubdur. Yəni, heç nə, sonra götürdük öz maşınımızdan apardıq həkimə. O bir uşaq da skor gəldi apardı. Dost olmayıblar, burada kiraya qalıblar, bu qarşıdakı evdə. Yəni, heç bir-birini də tanımayıblar uşaqlar. Uşaqlar arasında olan mübahisə olubdur, yəni dəqiq məlumatım yoxdur o barədə. 4 bıçaq bacım oğluna vurubdu, qolundan, üçü qolundan. Biri döş nahiyəsindən olubdu, o bir uşağın üzündən, iki bıçaq üzündən olub, belindən, bir də böyründən olub. 2009-cu il və 2007-ci il təvəllüdlü kişi cinsli yeniyetmələr 30.06.2024-cü tarixində Sumqayıt Tibb Mərkəzinin Uşaq Həbsxanasının təcili yardım şöbəsinə yerləşdirilir. 2009-cu il təvəllüdlü yeniyetməyə döş qəfəsinin sol yarısının kəsilmiş deşilmiş yarası və sol bazı nahiyəsinin kəsilmiş deşilmiş yarası diaqnozları təyin edilir. 2007-ci il təvəllüdlü yeniyetməyə isə bel oma nahiyəsinin kəsilmiş deşilmiş yarası və üz nahiyəsinin kəsilmiş deşilmiş yaraları diaqnozları təyin edilir. Hər iki yeniyetmə əməliyyat olunub, vəziyyətləri əməliyyata uyğun stabildir. Faktla bağlı araşdırma aparılır.